Salam, hoş gördük hər birinizi. Bugünləri mən çox gözəl, çox möhtəşəm Azərbaycanın milli şirniyyatı olan şəkərbaranı hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 1 kg unu ələyərək əlavə edirəm. Unu əlavə etdikdən sonra unun orta hissəsinə yuva açıram. Və 500 gram otaq temperaturunda yumuşaldılmış kərəyağı əlavə edirəm unun içərisinə. Unu bir kənarda gözlədib xama ilə yumurtanı qarışdırıram. 350 gram xamanın içərisinə 3 yumurtanın sarısını əlavə edirəm. Xama ilə yumurtanı yaxşı qarışdırdıqdan sonra xamanı bir kənarda gözlədib 1 çay qaşığının ut hissəsində quru maya 2-3 çay qaşığı ilıq su əlavə edib mayanı suda həll etdikdən sonra xamalı yumurtanın içərisinə əlavə edib təkrar qarışdıracağam. Xamanı yaxşı qarışdırıb bir kənarda gözlədirəm. İndi isə unun içərisinə 1 yemək qaşığı şəkər tozu, 1 bağlama şəkərli vanil, 1 çimdik halallığı üçün duz əlavə edib xəmiri umad salına gətirirəm. Yağla unu bir-birinə yaxşı qarışdırdıqdan sonra xamanı da unun içərisinə əlavə edib xəmirimi yoğurmağa başlayıram. Xəmiri yaxşı yoğurub bitirdikdən sonra masanın üzərinə əlavə edib rulon şəklinə gətirirəm. Xəmiri gözlətməyə ehtiyac yoxdur. Yəni xəmiri yoğuran kimi çündələrə böləcəm. Mən xəmirimi kəsib çündələr halına gətirdim. Çündənin bir dənəsini saxlayıram. Qırmızı boya istifadə edəcəm. Digər xəmirlərimi isə üzərini salfan paketlə bağlayıb soyuducunun üst gözündə 1 saat gözlədirəm. Bu hazırladığım qırmızı xəmirdən isə şəkərbaranın üzəri üçün güllər düzəcəm. İndi isə içlik hazırlayıram. İçlik üçün 600 qram təmizlənmiş fındıqları sobada qovuracağım. Fındıq ləfəsi qovrulduqdan sonra soymanı gözlədim. Soyduqdan sonra isə ləfə çəkəndən çəkirəm. Fındıq ləfəsini üyüdükdən sonra 2 stəkan şəkər tozu, 1 çay qaşığı üyüdülmüş hil əlavə edib yaxşı-yaxşı qarışdıracağım. Artıq içlik hazırdır. İçliki bir kənarda gözlədib, soyuducunun üst gözündə olan xəmirləri çıxarıb yaymağa başlayıram. Xəmirləri yaydıqca üst-üstə yığıb üzərini streç klonka ilə bağlayıram. Yaydığım xəmirlərin içərisinə hazırladığım içlikdən əlavə edirəm. Gördüyünüz kimi ən altdan başlayıram, yəni ki, hansı xəmiri daha öncə yaymışdımsa o xəmirdən başlayıram. Xəmirin alt hissəsindən üst hissəsi başqa olur. Xəmirin qırış hissəsi içlik əlavə etdiyimiz tərəf olmalıdır. Yəni üst hissəsi şumal olmalıdır. Xəmirin içərisinə 2 çay qaşığı dolu ləpə əlavə edirəm. Ləpəni əlavə edərkən xəmirin kənar hissələrinə dəyməyə qoymamaq lazımdır ki, xəmiri yapışdırarkən xəmirimiz aralanmasın deyə. Şəkərbaranın kənar hissələrini bağladıqdan sonra böyrü üstə yığıram hamısını və üzərini streç klonka ilə bağlayıb gözləyirəm. Şəkərbaranı o dəqiqə kənar hissəsini bağlayarkən bükmək olmaz, yəni biraz gözləmək lazımdır. Bütün xəmirləri eyni ilə bu qaydada davam edirəm.
İndi isə şəkər buranın kənar hissəsini bükməyə başlayıram. Çox incə və sıx şəkildə bükmək lazımdır. Yəni açılmasın deyə kənarı. Gördüyünüz kimi çox rahat şəkildə bükülür xəmirimiz. Yəni xəmiri iki barmaqların arasında biraz sıxıb üstə doğru qatlayıb sıxırıq içəri doğru. Gördüyünüz kimi çox gözəl bükülübdür. Yəni incə və sıx şəkildə bükülməlidir ki, bişərkən kənarı açılmasın deyə şəkər buranın. Onu da qeyd edim ki, şəkər buranın kənarının gözəl bükülməyi üçün şəkər buranın içliyini doldurarkən içərisinə gözəl, yəni çox sıx şəkildə olmalıdır. Boş qalmamalıdır. Kənar hissələri bərk alınarsa, gözəl alınarsa, bükməyi də bir o qədər gözəl alınar. Mən şəkər buralarımı büküb bitirdim. İndi isə üzərinə naxış vuracağam. Naxışı bir sıra aşağı, bir sıra yuxarı olacaq şəkildə vuracağam. Naxış vurarkən naxışları sıx şəkildə vurmaq lazımdır xəmirin üzərinə. Yəni ara hissələr çox boş qalmamalıdır. Gördüyünüz kimi çox incə, çox sıx olmalıdır şəkər buranın üzərindəki naxış. Eyni ilə bu qaydada bütün şəkər buralarımı naxışlayacağım mən.
naxışladığım şəkər buralarını sobal üstünə yerləşdirib, kənar hissələrindən iynə ilə deşəcəm ki, hava çıxsın. Yəni, içərisində hava çıxmasa, içərisində boşluq yaranır. Və öncədən isitdiyim 150 dərəcəli sobada təxminən 50-55 dəqiqəyə bişirirəm mən. Yəni, şəkər buralar çox zəif xodda bişməlidir ki, tam içərisində bişsin. Digər şəkər buralarının üzərinə isə ağ və qırmızı güllər düzəcəm. Gördüyünüz bu aparat tort ləvazimatlarında satılır. Bu qaydada xəmirini yayıb güllər çıxarıram gördüyünüz kimi çox rahatlıqdan üzərinə düzəcəm. Gülləri düzərkən yumurtanın ağına batırıb üzərinə düzmək lazımdır ki, güllər üzərində bişərkən qopmasın deyə. Gördüyünüz bu aparatla isə şəkər buranın üzərinə yerləşdirirəm. Güllərin orta hissəsinə isə muncuq düzəcəm. Gül düzdüyüm şəkər buraları da soba listinə yerləşdirib, kənarlarını iynə ilə deşdikdən sonra 150 dərəcəli sobada 50-55 dəqiqəyə bişirəcəm. Və budur, mənim şəkər buralarım artıq bişirdir. Çox gözəl, çox möhtəşəm alındı. Nə üzərinin naxışı itdi, nə kənarının buruğu açıldı. Gördüyünüz kimi çox gözəl alınıbdır. İçərisi tam dolu, ağızda olan yumuşaq şəkər buralar hazırladım. Hər kəs hazırlasın. Hazırlayacaq olan öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub zil butonunu aktiv etməyi unutmayın ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı sonacan izləyib yaxınlarda paylaşmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.